Validə xanım gəldi mənim yanıma ki, xoş gedəm xanım. Mən onun doğma anasıyam. Onu başdan çıxardan onun həyat yoldaşı Sevdadır. Məndən qisas almaq istəyir qızım. İnanm onlara dedi. Mən dedim, kiməm ki inanam, ay validə xanım. DNA testi var, verəcəksən. O da dedi, verəcəm qızım. Amma o DNA testindən sonra, onu mən sübut etdikdən sonra mənim Rəşad adlı evladım yoxdur. Sevda, Vüsalə dedi ki, bunu edən Sevdadır. Anama, mənə, bütün ailəmizə zərbə vurmaq istəyən gəlin. Mən qısaca deyəcəm bunu. Qeyd edeyim ki, Validə xanım 40 il əvvəl bu uşağı götürüb, övladlığa necə götürüb, nə bəllidir. Qısa nəticə. İncələnən 16 bölgədən 7-sində dəyərləndirilən, konkret deyim də, ay Allah, Validə xanım, məni bağışlayın, dəyərləndirilən DNT materialı ilə, Validə Həsənovanın və Rəşad Quliyevin DNT materialı ilə dəyərləndirilib və valideynlik baxımından uyğun deyildir. Yəni, Validə xanım sizin ananız deyildir. Amma keşk olaydı. Bütün ömrümü ona verərdim. Axtarışımızı davam etdirməyimizi istəyirsinizmi? İstəyirəm. Əminsəm? Bəli. Sevda. Bəli. Bəli, xoş gedəm xanım. Davam etsinmi Rəşad axtarışı? Bəli. Mən özü də onun qərarını versin orada. Çünki ora çıxmışdı ki, valideynlərini axtarışdan xoş gedəm xanım.